Kür su təmizləyici qurğular kompleksindəyik. Qeyd edəyim ki, bu kompleksin tikintisinə qədər əhalinin içməli suyla təminatında ciddi problemlər var idi. Lakin Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra kompleksin tikintisi sürətlə davam etdirildi və 2013-cü ilə qədər Bakının 40% buradan içməli suyla təmin olundu. 2013-cü ildən sonra isə digər regionlara buradan içməli su verildi. Onu da qeyd edəyim ki, Kür su kəmərinin ilk mərhələsinin tikintisindən sonra Abşerona saniyədə 3,5 kub metr içməli suyun nəqlinə imkan yaradılıb. Sözü gedən su təmizləyici kompleks Hacıqabul rayonunun Kiçik Talış kəndində yerləşir. Kompleksin birinci mərhələsinin inşasına 1968-ci ildə başlanılsa da, işlər 1969-cu ildə Respublika rəhbərliyinə gələn Heydər Əliyevin Kür su kəmərinin tikintisini şəxsən nəzarətə götürməsindən sonra sürətləndirilir. Azərsu Açıq Səhmdar Cəmiyyəti sədrinin müşaviri vaxtilə Kür su təmizləyici qurğular kompleksinin və Kür-Bakı su kəmərlərinin tikintisində iştirak edən mühəndis Selman Ağayev belə deyir. Avqust ayından başlayaraq, 69-cu ilin avqust ayından başlayaraq burada yenidən qurma işləri başladı. 142 kilometr məsafədə yerləşən bu yeni vaq, biz indi dayanmışıq üzən nasos stansiyalarının üzərində Bakı şəhərində içməli suyun tikintisi aparıldı. Avadanlıqlar vaxtı-vaxtında gəlirdi. 142,5 kilometr uzunluğunda olan polad boruların alınması, daşınması və quraşdırılması böyük bir əzmkarlıqla aparılırdı. 1969-cu ildə ilk üzən nasos stansiyaya təhvil verildi. Burada Kür çayında götürülən su, burada daxilində onun 3 ədəd nasos stansiyası var. Nasoslar var. O nasosların hər birinin məhsuldarlığı 6300 kubometr saatdə su verir. Tikinti üçün lazım olan böyük həcmdə nasos stansiyalarının istehsalı da Heydər Əliyevin mümkün səyləri nəticəsində istehsal olunur. Bu avadanlıqlar xüsusi təyinatlı idi və ən azı 2 il qabaqcadan sifariş verilməli idi. Avadanlıqlar 1 il ərzində təminat olundu. Həm nasos stansiyası, həm transformatorlar, həm istehsal olundu ittifaq zavodlarında. Həm də daşınıb gətirib gəlindi və quraşdırıldı. Və demək olar ki, bu çətinliyə baxmayaraq, ondan başqa burada elə bir şərait var idi ki, bura ilanlar mələyən yer idi, boş sahələr idi və şərait olduqca ağır idi tikinti işçiləri üçün. Xüsusi burada iaşə obyektləri təşkil olundu. Bakı şəhərindən bura məişət, hətta geyim əşyaları gətirib gəlirdilər, insanları inşaatçıları təmin edirdilər. Görülən işlər nəticəsində ilk olaraq 1970-ci ilin sentyabrın 27-sində Bakıya içməli su çatdırılır. Daha sonra burada istismar olunan qurğu və avadanlıqların iş prinsipi ilə bağlı məlumat verildi. Kür Su Təchizatı İdarəsinin rəisi Eldəniz Həsənov suyun təmizlənməsi prosesi barədə danışıb. Bildirib ki, üzən nasos stansiyaları vasitəsilə çaydan götürülən su radial durulduculara ötürülür. Radial durulducularda suyun tərkibi 85-90% təmizlənir. Ondan sonra ikinci mərhələyə ötürülür. İkinci mərhələ üfüqi duruldulardır. Üfüqi duruldulularda suyun təmizlənmə dərəcəsi 95%-ə qədər çatdırılır. Ondan sonra üçüncü mərhələdə su süzgəc sexinə ötürülür. Süzgəclər vasitəsilə su süzgəclərdən keçdikdən sonra içməli təmiz su anbarına ötürülür. Bura haradır bəs? Bu hal-hazırda durduğumuz qarzental üfüqi duruldulucular sahəsindəyik biz. Siz özünüz də görürsünüz ki, Kür çayından götürülən su ilə ikinci mərhələdə götürülən suda çox böyük fərq var. Bu, indi hal-hazırda gördüyümüz su, suyun 90 dərəcə təmizlənmə prosesi gedir. Və bundan sonra süzgəc sahəsi, süzgəc sexi vardır ki, buradan çıxan keçən su süzgəcə daxil olur. Süzgəcə daxil olandan sonra süzgəcdən süzülür. Ondan sonra proses verilir içməli təmiz su anbarına. İçməli su anbarında da xlorlanma
xlorlanır suyun tərkibi. Qeyd edək ki, ölkənin aparıcı kütləvi informasiya vasitələri nümayəndələrinin Kür su təmizləyici qurğular kompleksinə səfəri təşkil olunub. İnfotur zamanı jurnalistləri maraqlandıran digər suallar da ətraflı cavablandırılıb.